Yoxdur. Sonra mən sizə məhlul məsələləri də öyrədəcəm. Başlayaq məhlula. İşləyək mi biraz məhlul? Səhifə neçədə var müəllimə? Mən mə səhifə deyil, özümdən verəcəm. Sonra da güvəndən işləyəcəyik. Mən indi sizə özümdən bir dənə məhlul sualları izah edəcəm. Ondan sonra məhlulun izahından sonra keçərik güvəndən suallara baxaq. Razılaşdınız? Salam, axşamınız xeyir müəllim. Bu məhlul qaydamı yadınızda saxlayın. Bircə dənə qayda ilə gedirəm həmişə. Və hər zaman da doğru cavabı alırıq. Məsələn, Məlumat nəmlik olmasa, o nəmlilik haqqında da biraz məlumat verəsiz. Nəyin məlumat? Məsələlər çatmıyor. Nəyin haqqında? O nəmlilik var da, ağacın nəmliliyi, Aysa, onu da otun nəmliliyi. İzah edəcəm, yaxşı, kitab edəcəm. Da izah edəcəm. Deməli, mənim. Faiz məsələsində tutam deyir ki, 30 litr 40 faizli məhlul. Tez 30 litr 40 faizli belə yazıram. Deyir ki, 4 kilogram duz qatdılar. Məsələn də 4 kilogram duz. Maddə neçə faizdir mən sizə demişdim. Maddə hər zaman yoddur, duzdur, nə bilim, peçokdur, hər nə. 100 faiz. Maddə 100 faiz. Maddə 100 faizdir. Bunu yadınızda saxlayın. Maddə 100 faizdir. Məhlul deyəndə nə başa düşürük? Məhlul odur ki, yəni qatqı. Nə bilim, suya peçok qatırsınız, olur şərbət, şərbət artıq məhluldur. Amma təkcə suyun özü məhlul deyil. Və yaxud da ki, təkcə pesoğun özü məhlul deyil. Məhlul, məsələn, azca şirin çay edirsiniz özü. Şirin çaya, belə deyək də, pesoğ qatanda istərsəniz artım olur. Deməli, məhlul olduğuna görə 30-un üstə 4 gəlirsiniz, sizin məhlulunuz olur 30-dur. Anlaşıldı? İndi, amma neçə faizdir bilirsiniz mi? Neçə faiz olduğunu bilirsiniz mi? Yox. Xeyr. X faiz. Hər qabı özünün içinə yazırıq. 30 vur 40 eləyir 1200. Sizə gələk 4 vuraq 100 400 bərabərdir 34 x-a. Buradan da 1600-ü bölürsüz 34-ə. Anlaşıldı mı müəllimlər? Bəli. Aha, indi mən deyirəm sizə yazın. Müəllimə qoyardı, onu yazardı. Zəhmət olmasa. Yaxşı. Onsuz dərs qayda olunur müəllimə. Bu da baxın. Yazdınız, silin. Bəli, silin. Silin hanım. Raha. Deyir ki, məsələn, baxın, indi mən sizə verirəm özümdən. Deyirəm 20 litr 10% spirt məhluludur. Nə qədər su əlavə etmək lazımdır ki? Nə qədər su? Əlavə etmək lazımdır ki, tutalım ki, olsun 5% məhlul. İndi həll edin. Buyurun. Keçimi Bəli, əlavə edirik. Əlavə edirik. Bəli, bəli. 20. Bəli. Bilmirəm. Gəlin eləyək. Bak, yadınızda saxlayın. 20. Hər kəsi öz qabına yazın. 20, 10 faizdir. Su neçə faizdir? Su. 0 faiz. Yadınızda saxlayın. Su 0 faizdir. Bərabərdir. Sizin yeni məhlulunuz olacaq nə? Müəllimlər, 20 var idi. Üstə su tökəndə yeni məhlul 20 plus x olmur mu? Elə? Neçə faizli demişik? Dedik 5 faiz. İndi hər, əlbəttə, indi hər qabı özünə vuracaqsınız. Kim başa düşməsə desin, problem yoxdur. Bir də izah edəyəm. Hər qabı özünə vururam. 20 vurun, nə qədər edir? 200. X vur 0, 0. Bərabərdir. 20 vur 5 edir 100. Üstə gələk 5 x. Aydındır müəllimlər? Buradan da alırıq. 5 x bərabərdir. 200-dən 100-ün çıxırsız edir 100.
X de bərabərdir 20. Aydın oldu mu? Təxmin 4 məhlul Müəlliməm, burada 20'ni məsələsi vurduq ona, ikisi mənimlə. de sıfıra vurduq. O Aha. 100 plus 5 hardan geldi onu bilmez mi? Bazen 20 plus x'ı 5'e vuranda ne çeynir? Bəli, bildim. Ay yaşa. Aydındır mı? Bak belə. Bəli. Çətin 4 məhlul məsələsi. Çox qəşəngdir. Baxın. İndi deseydim ki, buxarlanır. Məsələn, 30 litr, məsələn, 60% spirt məhlulundan nə qədər buxarlandırmaq lazımdır ki? Buxar deyirəm, hakikaten onu. Ne bileyim, 30% məhlullansın. Buyurun. Sonra nəmliyi izah edəcəm sizə. Axşamınız xeyir müəllimə. Ders çoxdan başlayır. Vaxtım fərq yox mu? Təzə 7-8 dəqiqədən. Buxarlanan sudu maddə müəllimə. Buxarlanan nə olacaq? Sizcə bax, nə isə qaynadan da gedən nədən gedir? Ay, sağ ol. Buxarlananda gedən həmişə sudan gedir. Mənim burada 30x qəbul eləyərik. X yazarıq. Bilmirəm. 30 min. Ya 30 niyə x ki? 60 30 var. min. Mənim Mənim. burada 30, onun altında 60 yazdım. 60 faiz. Ay, X altı altında. yazdım. Ha, Aa. X altında 0 faiz bir qaba yazdım. 30 buxarlandı. Digərini 30 min yazın. İndi 30 mən bunu buxarlandı. dəfələrlə yazdım. Bak, gözlüyüm bir dənə xahiş edirəm. Bak, 30 litir, 60% düzdür. Deyirəm nə qədər 18. buxarlandırmaq. Mən bilmirəm axı su nə qədərdir. Buxarlandırdı deyir düzdür. Su x-dır. Ama mən suyun faizini bilirəm ki 0%dir. Elə? Aa, Bərabər. bəli. Sizin yeni məhlulunuz olacaq 30 minus x. Neçə faiz? 30 faiz. İndi mən bunu özümdən verirəm. Ha, dəftər bəlkə biraz qəribə dəftərdir. Ama yani özümdən uydururam da bu sualı. Bunu bilmirdim mənim ve beraber edin o yana başa düşmez. Bayın necə anlıyorsun? Mən sizə məhlula aid ayrıca bir PDF da atacağım. Ayrıca bir video izah da atacağım. Yaxşı? 30 vur 60. Ömür boyu yadınızdan çıxmayacaq. Həqiqətən çox qəşəng sundu bu. 1800. Buxarlandı deyir elə. Onsuz da x vur 0, 0 eləyir də. Heç bir problem yoxdur. Bərabərdir 90. İndi mən burada Okay. şey yazmışam da. Nədir ona? Ədədlər natəraz ədədlərdir. Başa düşürsünüz məni? Əslində bu mənfi alınacaq. 30 vur. 30 nə qədər eləyir? 900 minus x. İndi mən verdiyim ədəd doğru ədəd deyil də. Bildiniz necə? Özümdən verdim. Ədədi düşünmədim orada. Hə, yəni 30 mənfi ola aldım. bilməz də. Başa düşdünüzmü məni? Yolu Bəli. Hə, burada. yolu bilin də əsas. İndi mən burada ədədi düşünmədən natəraz ədəd verdim. Amma yəni bilirsiniz də maddə mənfi olası deyil ki. Yəni yol budur. Aydındır mənimlər? Bəli. Ben. Ay sağ ol. İndi qoy bir yeri bir ikisini də işləyək. Məsələn, özümdən verirəm. Ha, əsas mənə lazımdır yolu dərk edəsiniz. 80 litr, məsələn deyirəm ha. 40% məhlul ilə 70 litr 20% məhlulu qarışdırdılar. Neçə faizli məhlul alındı? Bir yolla gedin, fonu bəsdir sizə. 50 dənə üstü əzbərləməyə ehtiyac yox. 70 nədir? 70 nədir o da? 70 litr 20% məhlul. 56'dır. 56'dır. Karıştırdı toplu sana faizinde. Bak buna ait meseleler var idi. Ben yazabilmedim yani. İndi başa düşdünüz mü Bakma benim adım cevabım. Mermi, indi başa düşürsünüz mü? Her yazdıkça düşürük Ha, çok mermi. Mermi, her şeysi öz qabına yazın. 80 litre 40 faizli demir. 80, 40. Düzün, mermi. 80, 40.
70, 20. O şey bizim grup ay 7-si açılmışdı da, düzdür müəllimlər? İnşallah noyabrın 5-i 6-sı o opşu ümumi təkrar eləyərik. Görək nə öyrəndik bu ay ərzində. Aha, qarışdırdılar. Məlumlar, bizim məhulumuz nə qədər olacaq? 70 üstə gəl 80. Yeni məhul 150. 150. Amma neçə 150 faizdir? oldu. Neçə faizdir? Mən bilmirəm. 40 vur 80 nə qədər edir? 3200. 3200. 30. Də gələk. 1400. Əlavə edirəm axı. 70 vur 20. 1400. Evet. Bərabərdir 150 x-a. Elə 3200 ilə Evet. 1400'ü toplayırsınız, edir 4600. 4600 mü edir? Hala 4600 edir. Bərabərdir 150 x-a. Buradan da 460 böl 15. Şimdi her neçədirsə cavab o. Neçə aldınız orada 460 böl 15'i? 45. Neçə tamsa alınacaq? Aydındır müəllimlər. Bəli, müəllim, mən də belə yazmışdım. Hə, əzab yazmışsınız. Müəllim, Bəli. mən yenə də yazdım. Bu bərabərliyin sağ tərəfini yaza bilmədim. Siz dediniz, ondan sonra yazdım. Müəllim, Belə başa bərabərliyin düşmüyorum. O sağ cami tərəfini. başa düşmüyorum. Müəllimə. Faizler toplamı, faizler Müəllimə bak, 80 litr tutalım deyirəm 30 faizli düzdür. Sizin 80 Evet. litr məhlulunuz var. Bu bir tərəfdən də məsələn 70 litr. Ay müəllimə, 80 ilə 70-i toplayanda nə qədər eləyir? 150. Yəni Ben sizin bayiniz budur. Məhlulunuz da belədir. Ama yazıqdan faizi bilmirsiniz. Başa düşdünüz mü indi müəllim? Müəllimə, keçəcəyik. zümrüt Burada bunu başa salaq. ben. Evet. Şimdi başa düştüm. Beni gördüğünüz tapşırığı kitaptan düşecek daha ne diyorum. Sadece ben istedim Evet. siz başa düşersiniz. Çünkü kitapta məhlul məsələsi azdır. Ben size özüm sınaq gönderdim ona. Benim Tamam. hamısı belədir məhlul məsələləri. Məhlulun, Yok, bəli. səhv. Müəllim, məhlulun, yəni bu tip məhlul məsələlər mənim yolumla eləsəz ömür boyu da problem yaşamazsınız. Səhifə 42. İndi bak, indi suallar bəzən fərqli olur ama yol bu yol qəşəng yoldur. Hansı kitaptan yazırıq? Güvən, güvən. Onun güveni yoxsa 9? 11 var mı? 11'e. B'si A'sı. Gözün Seyfi. seçeceğim. Gözün eve vereceğim A'sını. Ama indi seçirəm görüm ne iş deyək ki. Mənim yanımda. Gözlüyün. Asantları saxlayaq evə. Maraqlılara baxaq da. Mənim atdığımdan biz de ya bak da mənim yoxdur güven. Təz PDF atmışam grupa. Yaxşı yenə ataram. Aha, bax, düşebilecek suallar. Bir de size nəmlilik. Gələn derste güvenin besi ile nəmliliği izah edeceğim. Yaxşı? Evet. Güvenin besini bilecek iş deyərik. Evə asını verərəm. Ne tarif fikirdir? Alo. Deməli, gəlin mənə yazın. Bax, bizə hə, bak, keçən dəfə bunları öyrətmişəm. Yəni, gələn dəfə özünüzü hazırlayın güvenin besi, bir də nəmliliyə. Üç tane bu sualı yazmalısınız. 72, 73, 74'ü Bəli, bəli. yazıldı. Güvenli bu. Təzə keçən çıxan güvəndir. Qara O rəhvayı. 11 Bəli, bəli. qara 11-11 var ya mənim qara üzlü. səfənə Sayfasını bilmədim mənim. neyse o. Gözlüyüm. Benim güven test toplusudur yoxsa 45. Sayfa 45. Güven topludur da mənim. Güvə adı güvəncədir. Müəllim, mən bunu elədim. Amma bunu mən düstur yolundan eləyib test tapıram. Olar mı başa salın? Mənimə gözlüyün. Qırk beş. Gözlüyün başa salacağım. Səbirli olun. Vardı. 72. Hələ gözlüyün. 72, 73, 72. Mən Düstur müstur. düstur yolundan eləyirəm. Amma test tapıram. Yaxşı. Heç Yəni. rəqəm zat da qoymuram. Heç bir şey. Deyərsiniz. Müəllim, mən bu məsələləri heç qəti yaza bilmirəm. Müəllim, bu hansı müəllimdirsə, Məlumə gözlüyün həmin mənə. müəllimə Məlumə düstur səbirli ataram. olun. Məlumə. Hələ heç nə deməyin. Qoy İndi zaman demirəm, qalsın. indi demirəm. Yox Həmin deməyin. müəllimə, ay müəllim, siz kimsinizsə Hayır. düstur ataram. O düsturla mən test tapıram. Yoxsa siz demişkən mən rəqəm qoyunda çaşıram. Amma düsturla test taparım. Atasız müəllim, atasız. Yaxşı.
Sağ olun. Siz de sağ olun. Çetin mi izaha? Sonra müəllimə də öz yolunu deyər. Maraqlıdır, təşkil Evet. edir, qəbul edir. Müəllimə, mən düsturla getmirəm. Məsələn, baxın, 70-də. D kvadratın tərəfini 20% artırsaq, perimetri neçə faiz artar? Müəllimə yəqin x ilə gedir. Məsələn, Bəli, bəli. mən kvadratın tərəfinə 10 deyirəm. Eləmi? Perimetri olur 40. Kvadratın tərəfini 20% artırmaq, onun 120%-ni tapmaq demək deyilmi, müəllimlər? Bəli. Hadi tapdıq bunu da. Elədi 12. Yeni perimetrimiz olacaq 12 vur 4, 48. Hələ. Əvvəl 40 idi, oldu 48. Həmin bu 8, 40-ın neçə faiz idi? Belə də işləyə bilərsiniz. Gördünüz? 20%. Və yaxud da ki, 8 belə də eləyə 40. bilərsiniz. Ben de Bax. kaldım orada. Bak gözlüyüm Ay müəllimə. Nalim. Bak müəllimə Ben de dayan. kolay. 40 Sor olanda bakalım. gözlüyüm müəllimə sizi dinləyəcəyik. Səbirli olun. 40 olanda 100% idi. 48 olanda x. Bak belə də eləyə bilərsiniz. Görəcəksiniz oradan. Baxın hər yolu deyirəm də yəni. 48 vur 100. Düzü gözəl insanlar. Bunu sildik. Oldu x bərabərdir 120. Əvvəl 100 idi oldu 120. Necə dəyişdi? 20% artdı. Başqa bir yol. Təsəvvür edin, kvadratın tərəfi x-dir. Elə perimetri olacaq 4x. Əgər tərəfini 20% artırsaq, x-in elə bir 120%-ini tapanda sizin yeni tərəfiniz olacaq 1,2x. Yeni perimetriniz 1,2x-i 4-ə vurursunuz, eləyir 4,8x. Yenə də həmin şeyə gəlirsiniz. 4x olanda 100%, 4,8x olanda nə bilim A faiz qoyursunuz və çarpaz şəkildə vurub həll edirsiniz. Yenə də eyni şeyə gəlirsiniz, 20% alacaq. İndi mənim gözlüyü deyin görə siz nə eləmişsiniz? Müəllim, perimetri olan yox. Bax, sahəsi olan var. Əvvəlcə faizləri toplayıram. Sonra üstünə gəyərəm. Faizləri surətdən vururam. Yüzə bölürəm. Düsturudur. Məsələn, Mənim hardan 70 aldınız o düsturu? bu düstur Rəvanə kitabındandır. Rəvanə Dövlətova. Onun kitabına baxmamışam. Mən çox düstur ezberlemenin tərəfdarı deyiləm. O düstur Ha. yadınızdan çıxa da bilər müəllimə. Bəlkə yaxşı Bu imtahana nə bir girdiniz. Yəni ezberlemişim. çox Tez tapıram ondan. yaxşı. Çox istifadə olunan düstur deyil axı. Yaxşı. Kvadratın tərəfi 10% artarsa. Kvadratın tərəfi 10 deyiləm. Sahəsi olur 100. Kvadratın tərəfi 10% artanda yeni tərəf olur. Onun 110%-ini tapıram da müəllimlər. Olur 11. Sahə olur 11 vur 11, 121. Əvvəl sahə 100 idi elə. 100 olanda Evet. 100%. Yeni 21 sahəmiz bu. olur 100. Yəni 121'den 100'ü de çıxsa vansı da görünür. Sahədə 21. problem yoxdur. 21. 21%. Yaxşı mı? Sonra 74'e baxıram. 74'e. Hazır olun ha. Ayın axırı sınav olacaq. Kurikuluma qoşulanlar kurikulumdan da sınava qoşulacaq. Kvadratın tərəfini 30% artırsaq sahəsi neçə faiz artar? Tərəfi 10'du, sahə 10 vur 10 100'dü. Əgər tərəfini 30% artırsam olur 13. Sahə olur neçə? 13 vur 13, 169. Əvvəl 100 idi, oldu 169. Nə qədər oldu? Nə qədər dəyişdi? 69 var. 69. Yəni sahədə belə Tamam. rahat görmək olar. Amma əsl riyazi yol budur ha. 100 olanda 100%, 169 olanda x%. Beləliklə görəcəksiniz ki, x aldınız 169. Əvvəl 100% idi, sonra 169 olub, deməli 69% artıb. Yəni D variantı. 75-i Müəllimə. vermişəm. Bəli. Müəllimə. Bir dəqiqə. Bu 74'te o 30 idi, 13 idi. O hardan geldi? Mən özümdən yalana ədəd verdim də, kvadratın tərəfinə 10 verdim. Ay, Əvvəlki onu sahə bildim. oldu 100. Yalançı ədəd verirəm də Oldu. özümdən, xəyali ədəd. Bildiniz necə mənim? Bunu bildim. Bəli. Xəyali ilə verin. Yaxşı, 75-i vermişdim. Desən yox elə. Yox, mənim. Bak bunlar gələn tiplərdir.
Yaxşı, 75-76-nı işləyin. 75'i mən deyən düsturla elə tez tapmaq Yaxşı, olur. Məhəmməd, deyərsə qoy mən eləyim. Bax, rəqəm qoymamış, tez qutaldım. Bax, bir dəqiqə keçmədi. Bir dəqiqə, Məhəmməd. Diyarsı yaxşı. Bu düstur neçədir? Bax, Nay müəllim, qoy icazə versin, mən indi Məhəmməd, başa salım. baş versinlar. Məhəmməd, bir dəqiqə, hamı yazsın sonra. 30 saniyədən sonra. Real. Bura gel oğlum. Bir çalır. Arzu müəllimə, axşamınız xeyir. Hər vaxtınız xeyir, müəllimə. Söhbətimiz daha. Müəllimə, bir şey Bəli. soruşmaq istəyirdim. Bu dərsdən kənardı, düzdür. Buyurun, Bir məlumat soruşmaq istəyirdim. Görün, məlumatınız var sizin. Bu qarşılıqlı yer dəyişmə var ya, aha. müəllimlərin. Onun Aha. haqqında nəsə bir məlumatınız var? Prosedur necədir orada? Qarşılıqlı yox. Yalan deyirəm. Tam dəqiq yox. Şəfəq müəllimə bilər onu. Soruşaram Şəfəq müəllimədən. Ha, çox sağ olun. Öyrənib deyirəm. Amma imtihanla olmalıdır, mənə gəlir. Yo, o elə imtahanla deyil, o elə bir ki, iki müəllimin razılaşmasıdır, amma tam dəqiq bilmirəm də mən Hə, onu. yerlərini dəyişirlər. Ha, nə maraqlı. Yox, xəbərim yox. Bəli, bəli. Yaxşı, mən 75-i izah edirəm. Deyir ki, düzbucağımın uzunluğunu 60% artırıb. Məsələn, mən düzbucağımın eninə də uzunluğuna da 10 deyirəm. Niyə 10 deyirəm? Lap 20 deyirəm, yaxşısını saçdırmayın. Uzunluğum 60-dır. 60% artırıramsa, əvvəlki sahəmiz belə deyək də 20 vurun 200-dür. Əgər mən uzunluğunu 60% artırıramsa, 20-nin, elə bilin 160%-ni tapıram. Düzdür, Məmmər? Olacaq 32. Enini 80% azaltsaq. Eni 10 idi. 80% azaltsaq olacaq 2. 32-ni də 2-yə vurursunuz. Yeni sahəniz 64-dür. Elə mi? Hmm, bizə dəqiqə qoca cümləyi düzələmədim. Bir dəqiqə, müəllimlər. 32. 60% artırırıq. Olur 32. Enini 80% azaltsaq. Eni 10'du. 80% azaldığında onun 20%'ini tapıram da. 20%68'dir. 2. Düzdür Evet. da, düz tapdım da 60, 2'dir. Üstü de 68% azalar. Ay, 68. ay sağ olun. İndi baxın. Gördünüz mü? İndi burada neçə oldu məndə? 68. Yox. Deyir neçə faiz azalar? 64 68 azalar. 64 dedi. 64 eləyir, müəllimlər. 64 eləyirik. Gözləyin, biz nəyisə düzələmədik. Əvvəl Yüzden de sahəmiz 64'ün sıra. Aysa 200-dən də 64-ün çıxanda axı düz alınmır, cavab düz getmədi. Nəyisə düzələmədim. Dayanın, Yani tapacağam. müəllim bir soruma bakın. Orada Məlum. değil uzunluğunu 80%, enini 10% artırsak. Aysa, indi Bunu her gözləyin. iki tarafını artırsak deyir. Azaltmaq, azaltmaq deyir hər ikisini. Azaltmaq deyir, müəllimə. Birində azaltmaq Onu da yaxşı deyir, oxuya birində. bilmədim. He. Hə, birində azaltmaq. yox, bir dəqiqə dayanın, mən eləyim bunu. Bir dəqiqə Onunla gözləyin. elədim mənim alındı. Yox, mənim praktik yolumla alınacaq da axı. Niyə alınmasın ki? Mən düz gedirəm. Bir dəqiqə gözləyin, mən səhvimi deyəcəm sizə. Uzunluğunu 60 artır. Bax, məsələn, uzunluğu 20-dir, hə? 20-dir. Eni də o talım 10'du. Əvvəlki sahəmiz 200'dü. Yolum düzdür axı, mənim. Ola bilməz ki, ödənməsin. Düz bucağımın uzunluğunu 60 artırıb. 20'nin 160 faizini tapıram da müəllimlər. Aa, bunu səhv tapmışam bəlkə də. Oldu neçə? 32. Enini 80% azaltsaq düz tapıram da. O, onu 80% Bir azaltsam 2 eləyir də.
Mənim Ah. səhvim nədədir bəs 64? Yaxşı. 200 Allah. olanda 100 faiz Mən 20'ni gözün. 20'ni 20'ni 20'ye vurmak istiyorum. Mərmə gözün tapdım. Söz. 200 olanda 100 faiz, 64 olanda 100 düz gedirəm. Düpə düzdür. 64 vuraq 100 bərabərdir 200 vuraq 100. Yəni mənim bu yolum hər zaman düz deyil. İndi müəllimə də düz soru deyər, no problemdir. Söz cavab oldu 32 faiz. Qurtardı getdi. Cavab 32 deyil müəllimlər. A var. Müəllimə. El almışdıq. Biz de el almışdıq. 62 olmuş. 68 almışım. Mən 68. 68 vurğulu deyin görək siz nə deyirsiniz yaxşı. Amma Müəllim. aydın Müəllim. Əgər ikisi də yazın. artıb yazıbsa artırılır. Burada yazıb ki, Yazılsın. sahibi neçə faiz azalar. Ve indi Yüzden baxın çıxarır. indi biri Elini artıbsa, biri azaltsa düz gözləyin. durum. 60'dan çıxırsınız 80'ı. Üstə gəl, kəsir xətti çəkin. 60'ı vursunuz mənfi 80'a. Bölürsünüz 100'ə alınır ondan. Müəllimə, Vəssalam. sizin üçün əzbər Bildim. çıxdı valla. O 3 gündən sonra yaddan Ay çıxar. müəllimə, onu belə yəni bu qədər uzatmaqdansa elə 60% artıbsa 160, 80% azalıbsa 20. Ben de 160'ı elə 20'ye yazıram. vururuq 32. Hayır, Bəli, ben 32 ise deməli de 32. 68% azalıbsa. Yok, yok. Müəllimə cevap 32 deyil. Neçə faiz azalıb? 30. Biz orada 32 aldık. 100'den de 32 çıxdıq. 68 faiz azaldı. Ay sağ ol. Ha. D variantı. Ama yani bu 68. yüzden işlemek olur. Müəllimənin dediği düsturu şahsen ben ezberlemezdim. Çünkü ezberçilik de olur. Bana mesela Müəllimə. mesela Mən o 76'ya bakın. Bir daha sabırlı olun. Düz bucağının uzunluğu 80 faiz. Bak, təsəvvür edin ki, düz bucağının uzunluğu 10, 20'dir. Eni de 10'dur. Bak, Sen sabırlı olun müəllimlər. Sahil olur 200. Düzü. 200 olanda 100. Mən yəni praktik yolla gedirəm. Amma müəllimənin dediyi yol biraz əzbərçilikdir. Bəlkə də ya əzbərəsə siz də tətbiq edirsiniz. Amma bir dəqiqəlik yazdım. Bak 98 indi aldım. bizə dəqiqə Bir müəllimə. dəqiqəyə bak. Enini 10% artırsaq. Enimiz 10'du. 10% artırsaq olacaq neçə? 11. Yeni sahəmiz olacaq. Neçə olacaq müəllimlər? Uzunluğunu 80% artırsam. 36. Uzunluğumu 80% artırsam 20'nin 180%'ını tapmalıyam. 36. Ay sağ ol. 36 vur 11. Düzdür mümkünler? 36 vur 11. 6, 18. Yo, 6, 9. 196. 396. 396. Düzdür. Şu da 396. Buna da yazdıram ikos. Mən də burada 396. yəni mən praktik yolla gedirəm. Düz sizə baxın da. 200 vurağı 40 bərabərdir 396 vur 100'e. Amma nəyisə səhv edirəm yenə də. Hesab səhv edirəm. Mende hesap sayfı olmuyor. Bak 98 Yox, aldım. mən hesab səhv edirəm. Bir dəqiqə gözləyin. Bir dənə orada səsləri bağlayın. Mənim diqqətim yayınır. Bax, məsələn, tərəf 10'dur. Lap o bir tərəfi də 10 götürürəm. Deyin niyə? Çünki kvadrata mən düz bucaqlı deyə bilərəm. Özümü yormuram. Sahə bərabərdir 100. Ən yaxşısı budur. Uzunluğumu 80% artırıramsa olur 18. Enini 10% artırıramsa olur 11. 18 vur 11 neçə edir? 198. Ay müəllimlər, əvvəl 100 idi, oldu 198. Neçə faiz artır? 98. Qurtardı getdi. 98 faiz. Nə də qurtardı da? Ne indirəm mən birinə, 21'inə, Bu 12'yə? yol rahat. Hə, çünki siz kvadrata düz bucaqlı deyə. Əslində bayaqçı da rahatdır. Prosta hesab Ay sayısı. müəllimə, niyə çıldınız? Qulağınız baxardı. O Bəlkə şərti ezberlemedi. Onu dərk eləmirsən o düsturu. Ama belə yaxşı. Əzbərçidir. Yox, Hər şərt əzbərləmir. Belədir. Əzbərçidir. Mənim dediyim praktikdir. Nə danışırsınız? O Ha, əzbərçidir. bu Əzbərçidir. bilirsen hardan geldi. Orada çünki itirəcəksiniz. Məsələn, artdım mı, azaldım, amma beləni dərk edirsən axı ki, özümdən ədəd verir. Buna xəyali ədəd deyirlər faizdə. Yani Düz hiç... bucaklı olan da onun da verebilir. Kaka. Ha, bəs Sayfı olmadı. kvadrat düz bucaq, kvadrata siz düz bucaqlı deyə bilərsiniz, amma düz bucaqlıya kvadrat deyənməzsiniz. Bunu bilirsiniz də. Ona görə də 10-10 verin, daha rahat işləyin. Əslində 20-10 da versəz işləyirdiniz. Epos, mən orada nəsə texniki səhv elədim. Taşlarız olur da yani. 10-10 verin, daha rahat görün. Bax, məsələn, 96'nı yazın burada. 96. Yaxınlaşdıra bilərsiniz telefonunuzu. Lap yaxşı ki, mən necə rahat deyilə, amma imtahanda çalışma vaxtınız çox getməsin də. Ne dediniz?
azalar. İki tam onda. Geçen. Kitabı Keser mi? olmuştu. Mən kesim mi zaha? Məlimler, bak, yenə praktik yolla. Bir dənə səbirli olun, xahiş edirəm. Deməli, bir də sizə bir şey deyim. Bizim, bak, qrupumuz var ya, saat 6'ın yarısı qrupu. Onlarla biz gələn dərsdən, yəni 5-ci gün, saat 6'ın yarısı ehtimal seçim işləyəcəyik. Biz siz hardan işləyirik? 9'un güvənli işləyəcəyik, 9'un sinif testini işləyəcəyik, 9'un namaz ovunu işləyəcəyik. Kimin ehtimal seçimdə problemi varsa, gələ bilər həmin saatda. Saat 6'ın yarısı dəvət edirəm sizi. Deməli, siz hamısını işləyəcəyik də. Yəni, məktəb kitabından başlayıb işləyəcəyik. Deyir ki, ədədi 15% artır. Məlumə, təsəvvür edin ki, ədədiniz 10'dur. 15% artırmaq nə deməkdir? 10'un 115%-ini tapırsınız da. Düzdür? Bax, budur da. 115%-ini tapıram. Gedir. Elin 11 tam onda 5. Lap 100 götürək. Niyə 10 götürürəm ki? 100 götürüm. Biraz da məntiq. 100'dür, 15% artırırsa olur 115. Sonra deyir 15% azaltsaq. Məlumlar, 115'i 15% azaltmaq. Neçə faizini tapmaq deməkdir? Sual verirəm sizə. 85 faiz. 85 faizdir de. Vso. Bölün. Endi Evet. bir tane zahmet olmasa 115'i vurun. 85'e bölün 100'ü Sekiz görün. tamında beş. Ne temel mi? Ben onunla tapıştım. Sekiz tamında beş. Yok hayır mi? 115 vur 85 bölü 100. Neçə alınır? Neçə alınır? Yaxşı koy özüm edeyim. 5'e bölürəm. Ben yüzden çıkıyorum. Suda gelirim. Bir de yüzden, Yok yüzün üstüne hayır 15 mənim 110 oldu da. İndi koydum. gözlüyün. Prosto mən sizden istedim 115 vur 85 bölü 100. Kim mən hesablayıb deyə bilər? Karşısında kalkulator kim var? Ay, Ben Abbasova çok sağ olun. 97 tam %75. Elə? Mən əvvəl 100 idi. Oldu 97 tam %75. Nə qədər tarif veririm dəyişdi? orada. Nə Bir qədər tam dəyişdi? %20. Ay İki tam. şi tam %25. Neyinə də azaldı. Avariyyat. Əvvəl cibimdə 100 manatım var idi. Sonra oldu 97 manat 75 qəpik. Deməli azaldı da mənimlər. Çi tam Azaldı benim. %25. Görürsünüz mü? Praktik yol daha yaxşıdır. Mən şahsen çox düstura qaçmıram. Düstur baxırıq nədə əzbərləyirsən. Məsələn, o qədər Yazardık. müstəvinin tənliyi düsturu var, nə bilim nöqtədən düz xəttə qədər məsafə düsturları var, sambalı düsturlar var. Belə şeylərə görə durub düstur əzbərləməyəcək ki. Yəni sizin düstur əzbərləyən günləriniz hələ qabaqdadır. Elədir müəllim. Bu siz gəlir izahlıysınız. Bu düzdür. Ama Neçəyə baxır? ben diyen ezberçilik. Yox, siz yenə əzbərçi ehtimalim var. Onu yaddan çıxardacaqsınız. Evet. Valla çıxardacaqsınız. Aha, keçəyimi de Müəllimə neçəyə görmüşsünüz. baxır? Keçək. Müəllimə burada dəyişər deyəndə azalar yazmalıyıq da. Ha Madem bəndir. diyorum, dəyişər nə deməkdir? Əvvəl cibimdə 100 manat var idi, oldu 97 tam 100. Dəy, nə qədər dəyişdi ay mənim? Heç o məndən azalar sözünü soruşmasa da mən onu avtomatik başa düşürəm ki, 2 tam 2 manat 25 qəpik pulum azalıb. Aydındır mənim? Əgər Evet, məsələn 100 manat idisə olub 102 manat, avtomatik mən görürəm ki, 2 manat artıb da. Aha, yaxşı. Gəlin işləyək. Bax, belə suallar MHŞ-də də var, deyəcəm sizə. İşləyək şeyi. 101'i işləyin. 101'i. 101'i. Bir de sizin ayın 7'si ayımız tamam olanda bir ümumi sınav işləməlisiniz. Bunu da biləsiniz. Yəni işlerimiz çok daha. 103'ü de işləyin. 104'ü de. Bir ümumi sınav işləyəcəksiniz 2 saatlik. 2 saatte da sizde imtihan vaxtı. Düzü 2 saatte bitəcək. Bir de ümumi təkrarımızdır. Kimdir o lövhəni yazan? C variantı 3. Hayvan kul yazacak da bizde. Dayanın. 3 tane kuş koymuşum. Onlar yazın. 101, 103, 104.
104'ü de yazın. Bana mesela MİQ'de 50-60 bal toplamaq istəyən müəllimlər. 50-60 deyək də. MİQ'da söhbət gedir. Toplu, güvən, bir de MHŞM'in ilk 6-7 testini işləsə, rahat 50-60 balını, 60 balını toplaya bilər. Ama kurikulumu da yaxşı oxusa. Yox, 60'dan o yana bal istəsən, gələcək köşündən işləyəsən. Və sertifikasiya müəllimə. Mənim sertifikasiya toplu güvən yeterlidir. İndi əlavələr də işlədirəm. Çünki biz nə olacağını garanti verə bilmərik. Amma əslində kəsilən müəllimlərin imtihanı çox rahat olacaq. Sadəcə Müəllimə, yəni 50-ni keçmək şərti ilə də. 50-ni keçmək istəsəz sertifikasiyada müəllimə. Toplu Bəli. güvəni gözü yumulu işləyib sınaqları sürətli işləməyi bacarmalısınız. Başlamışdım. Bəsmə. Buraxılışın sınaqlarını gözü yumulu işləməlisiniz. Blok sınaqlarını işləməyi bacarmalısınız. Bu ileriki sertifikasiya imtihanı blok imtihanı idi elə bil ki. O tipdə düşmüşdü. Həqiqətən blok imtihanı tipində sual şey düşmüşdü. Müəllimə, belə olar ki, 5 ilin bulub buraxılış imtahanların testlərin belə onları işləyə. Buraxılışlar rahat. Onsuz mən onları sizə işlədəcəm müəllimə. Siz tələsməyin. Hələ mən Tamam. deyənləri bir yaxşı öyrənin. Mən onları işlədəcəm. Ya. Yaxşı, gedin qalın. Narahat. Yolları işlədəcəm. Yaxşı. Bir də mən o biri qrupa 950'in sınaqlarını işlədəcəm. İstərsəz siz də işləyin bizlə bərabər. Yəni bu oktyabr qrupu. Tamam. 950. Link atarsın. Hə, atacağım qrupa. Müzakirə ikinci şans var ya, bax ora. Mənim 2A Tamam. bərabər 4B ya da 5C. Bəlkə 2, 4, 5-in əcəbunu tapaq. Düzdürmü? Bəli, elədir. 20-yə gətirək. Bəli. A-mız olacaq Bəli. 10K. O. Düzdür. B-miz olacaq 5 dənə K. C-miz də olacaq 4K. İndi bax, A istəyir, B istəyir. Bunları toplayanda, müəllimlər, eləyir 19K bərabərdir 57-yə. K-mız neçə eləyir? K-mız 3 eləyir. İndi bizə deyir ki, A minus B minus C. 10K'dan 26. 5K'nı çıxıram 5K. Buradan da 4K'nı çıxıram 6K. Düzdür? Yəni məndən 6K'nı soruşur. Mən də K'nın 3 olduğunu bilirəm axı. İndi Xeyirməli. bizə deyir, bizə deyir, bizə deyir, bizə deyir, bizə deyir, müəllimə. Müəllimə, Müəllimə, 2 19. quyruq onun yerine de Bizə deyir, müəllimə. Bizə deyir. olacak 30K. Yo, indi bir dəqiqə dayanın. A 10K'dır, B 5K'dır, C 4K'dır, düzdür. 19K bərabər 57, K'mızı 3 alırıq da müəllimlər. İndi mənə deyir Tamam, ki, burada kelime 30. indi gözlüyün, anı. Aynen. Yox, müəllimə deyirəm ki, 10K'dan 5K'nı çıxıram 5K, 5K'dan Bak 4K'nı 5 tane çıxıram gördüm. sadəcə K. Füsuniyi yuyursa, Bəli. müəllimə bak Bəli, mənə. bəli, bəli. 5K, Bildim, 5, bildim. Bəli. 4K. Bir dənə K'nı soruşur. Burası mən 6K niyə aldım maraqlı. Cavab 3'dü. Şu. Gel. Şey var ya. Bəli. Sonra neçən vermişəm? 103. 104. 103'ü de vermişəm. 103, 104. 103'ü de vermişəm. Gel. A ədədinin 103'te kalsın. 2 misli, B ədədinin 5 mislinə bərabərdir. Deməli A'ya 5K deyəcəksiniz. B'ye B 2K çık. deyəcəksiniz. B ədədi A ədədinin neçə faizidir? B A ədədinin yerlik halda olanını məxrəcə tullayın. Bunu 5'e 5K. bölüp 100'e B vurarım. İndi B gözlə. bölü 2 vuruyor. Ay sağ. Başa düşdünüz mü indi məni? Yok. Kalları Aynen. getdi. Elədi 40%. Yəni D variantı. Anlaşıldı mı? Sonra gedək Evet. 104-ə. D A ədədinin 80%. Yəni 0,8 A. B ədədinin 20%-nə bərabərdir. 0,2 B-yə. Lap ürəyiniz istəyir, hər tərəfi 10-a vurun, bunlardan canınızı qurtarın. 8 A bərabərdir 2 B-yə. Müəllimlər, A-ya deyin 2 K. İxtisar da apara bilərəm, aparmadım, neynə? B-yə deyirəm 8 K. Deyir, A ədədi B ədədinin neçə faizidir? B ədədinin yəliyi tuluyun məxrəcə. 8 K, 2 K. Ne Vur 100. oldu Düzdür müəllimlər? O deyir neçə? be? 25 Kaç? faizi. Yəni Y variantı.
Anlaşıldı mı? Bəli. Bəli. Aha. Sonra. Müəllimə qoy yazaq. Yaxşı, mən qaytardım ki. İndi yazdırsınız 105'i. Silə bilərsiniz, sağ olun. Tamam. Sildim. Sağ olun. Siz sağ olun müəllim. Gəlin yazaq 105'i müəllimlər. 105'i. Bax mən ümumi sınava əməli başlı ümumi sınav salacağım. Ha sertifikasiya tipli. Sonra mənə demeyin ki, müəllimə bunu keçməyib. Keçdim, keçmədim. Ayda bir iki dənə ümumi sınav işləmək lazımdır. Evdə də tam sakitçilik yaradarsız. İki sınavları çox güman ki işlətməyəcəm sizə. Ataram ama kimin ürəyi istəyər işləyər. Bir 30-40'dan çox sınaqlar var. Keçən iki sınaqlarımın çoxu çox ağır idi. 85'te Bilmirəm. Evet. Galiba. 110'du. Ama mikserler ne Evet. kadar ümumi sınaqlar mı? Mikserler, mənim axırıncı bir 15 sınavım var. Konkret mik səviyyəlidir. Görək neçə bal yığarsınız. Atarsın elim işte. İzahı da var. İkisini de yazın, stop deyin baxaq. Bir de sen deyim mi yazın. Yüz on dörtte 20%. 105'te de 20%. Yüz on dörtte ben 20%. Bəli, 105, 80%, 114, 20. Beybəm. Hər ikisində B-dir Bəli. Mənim keçirəm izaha 105'ə. Deməli deyir ki, x bölü 48 faizi, yəni 0 tam %48 yıxır. Y ədədinin 60 faizinə bərabərdir. Bərabərdir 0 tam onda 6 y-ə. İndi deyir ki, y ədədi x ədədinin neçə faizi olar? Y-x'in bax, y-ə deyin 0 tam %48. Nə bilim kada. X'a da deyin, şeydir, nədir onun adı? 0 tam onda 6K. İndi deyir, Y ədəd, X ədədinin, bax, yəlik halda olan X'dir. Məxrəcə tulladız elə. 0 tam %48'i 0 tam onda 6'ya böləndə nə qədər edir? 0 tam onda 8, kalar gedir. Faizdən söhbət gedirsə, vurursunuz Bize üstə. vurulursa hashtag. Saat B variantı. Anlaşıldı mı hamıya? Evet. Yo, silirəm ha. Dedim. Sonra başka neye bakırdım? 114. 114. B beraberdi 5 A'ya. A ədədi B ədədinin. B ədədinin. Onda B'yi məxrəcə yazıram. 5 A. Yuxarıda yazıram A. Neçə faizidir? Getdi bunlar. Gördünüz? 20 faiz. 20. Cavab B variantı. Sonra gedirəm digər Müəllimə, mən hala indi bunu başa düşdüm. Hala çox şey öyrənəsiniz. Bizim Yoxdur. Allah yay qrupumuz var. Müəllimlərin özündən soruşarsınız. İndi qrupda bir yazarsınız. Görün onlar nə qədər irəliyiblər. Həqiqətən. Çox ey, çox qabaq. Mən başa düşmürdüm onu. İşləmək Bir lazım. baxırıq. Bu. Beş. Bax, bunu da yazaq. Neçə nömrəni yazır? 15-16'ını yazacaksınız. 16 için size geçek yol görürüm. Temiz için gönderelim. Ciddi çözüm.
İki tane sen yazırıq mı? Sonra iki tane kuş koyduklar mı? Emel kurtardı. Biz daha iki tane. Aha. Geçirəm izaha. Deməli belə deyim. Mal 35% xeyirlə. A manata. 10% zərərlə B manata satılır. A ədədi, B ədədi neçə faizdir? Gəlin belə deyək da. Mesela 100 manatlık maldır. 35 manat xeyirle satılır 135 manata. 10% zararla satılır 90 manata. A ədədi, B ədədindən neçə faiz çoxdur? 135'ten 90 çıxırıq, eləyir 45. Həmin 45 90'ın neçə faizidir? 50 faizi. Razısınız? Bəli. Bəli. Veya da ki, belə de eləyə bilərdiniz. Əvvəlki qiymət 100, o birinə də x qoyub işləmək olar yenə də. Məsələn, deyir ki, x, y cəmiyyətləri, bax, düz mütənasib asılılığın düsturu nədir? Y bərabərdir Birincide K-nın. 135'i 90'a böldük, 100'e vurdum. Yox, yox, müəllimə. Elə bil ki, 135 Ne? ilə 90 arasında fərq nə qədərdir? 45. Həmin 45 90'ın neçə faizidir? Yarısıdır da, təyin yarısı 50 faizdir. Evet. Sonra, bay 116'da müəllimlər. X və Y cəmiyyətləri düz mütənasib cəmiyyətlərdir. Düz mütənasibliyin düsturu nədir? Y bərabərdir KX-dir. KX. Deməli, onu da X-in yerinə aparaq. Mənim məqsədim bilirsiniz nədir? K-nı burada tapdım, ana düsturu yaradım da. K-nı bilmirəm axı mən. Aparıb X-in yerinə 2 qoyuram. Y-in yerinə 6 qoyuram. K-mız neçə oldu müəllimlər? 3. 6-ya Üç. böldüm 3. Deməli, bizim ana Üç, düsturumuz budur. Y bərabərdir 3, x. İndi bunun sizə tərsini də öyrədəcəm gələn dərs. Amma yadıma salın. Tuğya mərmə bir yerə qırağa yazın. Ters mütənasib Bəli, asılılıq. Bunun tərsində bilirsiniz nə qarırlar? Y bərabərdir. Düz deyən MHM-də var olsa ya da MİQ bəli. dərsimizdə yadıma salarsınız başa salaram. Düz deyəndə düz nə yazırlar? Ters deyəndə məxrəcə tutulurlar. Öyrədərəm onu sizə. Deməli, ha, neyse, y bərabərdir 8. İndi deyir, x bərabərdir 12 olanda. Heç nə, götür x-in yerini 12'ye yapışdır. Cavab Oh. oldu 36. 36 Aydındı mı? nokta. Gel. Verim. Ay, geçeyim. Merhaba. Burada deyir ki x beraber 2 olduqda 10, aha. y 6 olarsa. Trasipriyem salın tapıq Mermi burada. bak, KX'ın düsturunu yazırsınız. K'nı tapandan sonra ana düsturu yarattıq da. Əsl düsturu yarattıq. Başa düşdünüz? Bəli. Yerine Ben koyun. elə bilirim. Ben başa düştüm. Evvelce tapdım 34. 36. Sonra elə bildim 24'tü. Dedim Öyle. 6'nın ne Özünüzü 2'nin neden ne 6 6 alır. Necə? Müəllimə, ben Mehmet onu... dert çeliğin. Riyaziyyat ezberçilik değil. Valla dert çeliğin. Bak niye aldınız 36'ını? Hardan aldınız? Ama hardan da dert çeliğinizde riyaziyyatı öğrenebileceksiniz. Müəllimə, ben ama birisine terledim. Tənasüblə elədim de. Elə bir 2'de 6 olursa 12'de X götürdüm. Tənasib, Buyur, düz buyur. mütənasib asılılıqdır da Yani. müəllimə. Buyurun abi. Y ve Yani KX. tənasüb. X üstüne yerine koyup tapırsan da orada yine problem şeydi. Tənasib Evet. İsmi bakarak arzu müəllimə. 119-120. 3.300 3.500 Müəllim, orada 3'ün üstü 5, bir de 3'ün üstü 6'dır. Bəli. 4. 6.
Müəllimə, hər vaxt olsun, xeyir olsun. İndi dərsdəyəm. Gecə 12-də dərsim bitəcək. 1-6-nın 5-ci çizgisini göndərəcəm. Bir də deməli 7-nin səhv düzlərinə baxacağam. Son. Göndərəcəm təzədən qrupa. Merhabalar arkadaşlarım, kanalıma hoş geldiniz. Şimdi öyle YouTube'a bakın, gecen vakti. Ne bildim, Türk de koşuyor bize. Türkümüz sapmırdı. Türkler ya da bizim kadar öyle şeylemirler ki. Onlar mantıkla işliyorlar hemşe. Başka da var diyor. Herkesin. Bunların mantığı çok güçlüdür. Ben edeyim. Başlayayım. Bunlar da çetinliği çektim. Əvvəlki həmişə 100%. Mən sənə öyrətmişdim. Demədim mi ki, məsələn, köynəyin qiyməti əvvəl 10 manat idi, sonra olur 12 manat. Əvvəlki qiymət həmişə 100%-dir. Sonrakı qiymət, müəllimlər, x-dir. Bilmirəm də, nədir? Tənasub eləyək də, niyə 3-üstü 5 sizi çaşdırdı ki, öyrəşmişsiniz natural ədədlər versinlər? Hə? 3-üstü 5 vur x, bərabərdir 3-üstü 6 vur 100. Elə müəllimlər? Hər tərəfi 3-üstü 5-ə bölürsünüz, cavab edir, sağda qalırsınız. Vur 10. 100. 3 vur 10. Edir 300. Mən mələ əvvəl 100 idi. İndi dayanın da. 300. Yox, əvvəl 100 çıxırıq. Sonra 100 çıxırıq. Əvvəl 100 idi. Sonra oldu 300. 300-dən də 100 çıxırıq. İmkan verir mən danışım. 300-dən də 100 çıxanı neçə edir? Cavab edir 2. Yes. Onda düz getmişəm. Ha, düz getmişəmmiş. Ha, imkan verin. Qoyun biz də yaşaq. Mənimlər başa düşsünlər. Mənimlər başa düşdünüz. Bəli. Mənlə siz eyni anda danışanda da. Cavab neçə oldu ay müəllimə? Müəllimə 200. 300. Baxın müəllimə. 300-dən 100-ə çıxdıq, elə mi? Əlbəttə ki. Elə bir 100 manatınız var idi, sonra 300 oldu. Nə baş verdi? Mən yola elə gəlmişdim, sonra özü başa düşürüm mənim. Niyəsin dərkini, neyim yox? 120-yi başa düşmədim, mənim. Yavaş-yavaş deyim də. Bunu başa düşmədim. 2-yə qoyacağım indi, Diyanın. Deyir ki... Evet, 120'ni demeyi bak mənim. 120'ni vermiştim yoksa yok? Vermiştim məncə. Vermiştim. Bəli, mənim vermiştim. Hə. Deyir ki, 20% xeyirlə satılan malın satış qiyməti 15 manat artırlarsa, 15 manat artırlarsa 40% xeyirlə satılmış olar. Bir dəqiqə. 20% xeyirlə. X 20% xeyirdir, olur 120. Satış qiyməti 15 manat artırlarsa, X üstə gəl 15 olsa, 40% xeyirlə artır olar. Düzdür? Olar 140. Qoyun indi bunu bir dənə gediş eləyim. Bura qədər dərk elədiniz də, düzdür? Bəli. Amma unutmayın ha, 20% xeyir. Yəni mən burada X-i tapsam da, bu mənim 20% xeyrim kimi olacaq cavab. İndi gözləyin. Çarpaz vururam kəpənək kimi. 140-ı qısa vururam 140. 120-ni qısa vururam. 90 manat. Niyə 92? 120 qız. 15-i 120-yə vuranda neçə eləyir? Deyəsən 600 eləyirəm. 600. 20 qız bərabərdir. 6 şeyə, nədir onun adı? 600-ə. Buradan da x alırıq 30. Düzdür müəllimlər? Düzümü tapdım mən. A, düz tapdım da. Bir dəqiqə müəllimə, qoca bir hesab səhv eləmədim ki. Mən də səhv eləmədim. X-im 30-dur. Yox. 1800 nə qədər? 220 varsa 1800. Qoca mənim hesab səhvim varmı? Hə, mənim orada səhvim var da müəllimlər. 15-i 12-yə vuranda 1800-ü yaz. Deyirəm dönə nə söz səhvim var. Elə? Diyan 10 6 2 hə də 1800 deyirəm də nə söz səhvim var.
20x bərabərdir 1800-ə. Məlumlar, x-i alırsınız 90. 1820, x-i 90. İndi gözləyin, cavab 90 deyil. Niyə? Çünki 20% xeyirlə cavab 90'dır. Anlaşıldı mı nə deyirəm mən sizə? 20% xeyir olanda, yəni 90 manata satılıb. Amma x olanda 100%. Belə deyək də, 20% xeyir 120% olanda 90 manat, x olanda isə 100%. Yəni əvvəlki qiyməti bilmirəm axı. 120 vur x bərabərdir 90 vuraq 100-ə. İndi müəllimlər, hər tərəfdən bunu silək. 912-yə böləndə neçə edir? 912-yə böləndə. 75. 75. Cavab 75-dir. Kim 90 tapmışsa səhv tapıb. 75-dir cavab. Aydındır? Çünki sizin Müəllim, tapdığınız... ben 75 takmıştım. Hə, 75 saatdir. Çünki sizin tapdığınız o 90, 20% xeyirlə olan 90'dır. Başa düşürsünüz mü? 20% xeyirlə 90'dır. Sonra nə istəyirsiniz? Deyin, baxaq. Sonra? Yoxdur. İndi mən deyirəm də sırayla. Hələ vaxtımıza var. Hə, hələ yarım saatimiz var. İşləyə bilərik. Deməli, 132 maraqlı sualdır, müəllimlər. 132 maraqlıdır. 134 maraqlıdır. Hətta 133 də maraqlıdır. Gəlin eləyək də bunları. 132, 133, 134. Nə buyurun? Sen de stop deyin. Mənim 132-72 eləyir. Ramon, mən 7-ci sinif namaz o testini gətir bura qoy da. Yazdıq mənim. 32, 33 bilmədim. 34'ü yazdım. Ev yox, nə qocarsız yazın. Düşünelim buraya. Kvadrat tamam. Yazın benim. Olabilir. Elde eləyə bilmədim. Yaxşı, mən Ya. deyir, qabın 15% su ilə doludur. Burası 15%. Deyir ki, bu qaba 18 litr su əlavə olunursa qabın 40% dolar. Yəni, qabın 15% doluydusa, 40'dan çıxıram 15'i. Deməli, əlavə olunan 25%'dir. Razısınız mənlə?
Faiz olarak 25 faizdir. Öyle 25 25 faiz faizi olmak 18 olan ədəd. 18'i bölürəm 25'e, vururam 100'e. O da eləyir neçə? 72. Aydındır mı? Evet. Kim idi o 133'ü yazanmayan? 133'ü görün neyini izəm. Mənim əgər yazıq da onun zəhmət olmuyor. Yaxşı mənim. Geri yatırayım. Buyurun. Ziyareye kadar gelmişim. Yazık. 16, 16 olmuşum. Bak kimin problemi varsa cinayete grubundan da gelsin. Beraber 4K. İlk böyle yazık. Böyle değil. Ne bilmiyorum ben. Bak oyunu görürsün. Bakacağım. Lazım değil orada. Hiç, hiç 4K mak, o K bizim işimize yaramayacak. Şimdi diyeceğim ya. Bu nelerdi? Slim. Ben. Demeli mi Ömer? Sabit şekilde vursaz. X, Y beraberdir. Bakın burada. 12'ye. 12. Buranın çarpaz vursaz. Daha doğrusu bize lazımdı X, Z. Heh, şimdi gözlüyün. Bak bunu vurup açanda size lazım X, Y ile X, Z'nin hasili. Ona göre de birinci növbədə X böl 4 beraber 3 böl Y'i yazsaq. X, Y ne verecek bize? 12. Elə. Digər tərəfdən də bax, baxın x böl 4'ü beraber eləsən 1 bölü z'e. Elə. X, z beraberdir 1 bırak 4, yəni 4'ə. Bizə də bu lazım idi da mənimlər. Elə. Cəmi 16. Ay, sağ olun. Başa düşdünüz mü indi? 12'yi tapmışsa mı elə o yoluna? Müəllimə, orada yerinə qoyub tapmaq 16 düzgün yok, deyil. Yox, müəllimə, yerinə qoysanız milyon dənə sizə ədəd deyərəm bu nisbəti ödəyən. Milyon. Yox, elə yerinə yox. 4, Y, 2, 3, Z-i də 1. Yox, onu dəqiq deyəm mən. Bir də müəllimə, bir də zəhmət olmasa deyim nə olur? Müəllimə, onu dəqiq deyənməzsiniz. Burada bir konkret bir şey var. Bax, bizə lazımdır vurub açanda x, y, x, əgəl, x, z. Bir dəfə bunu bərabərləşdirib işləyirəm. Çünki mənə x, y lazımdır axı. Elə? Bir də mənə x, z lazımdır. Müəllimə, x, z də lazımdırsa bu ilə bunu bərabərləşdirib işləyirəm də. Müəllimə, bu qaq, dursun yazı. Yaxşı. Çox. Sadə edin. Qadılış yoluna getmişim. Siz qayız yoluna getmişsiniz, müəllimə? Ona gel. Gələn dəfə yadıma salın. Nəmliliyimiz qalıb. Bir də məhlulun üzərində çox işləyəcək. Görürsünüz, məhlul sualları azdır burada. Və güvənin besi ilə də məhlul, bir də faizin bütün sınaqları verəcəm. Onunla da faiz mövcudur. Nə bilərsin, canənim? Deyim də sizə neçənci gün. Beşinci gün sizə tapşırığı çox verəcəm ki, altı bazar evdə siz oturub işləyəsiniz. Müəllimə, indi bu güvənin nə verəcəksiniz o? Onun PDF-ini atarsınız da. Güvənin yaxşı mənim. Hə, deməli, müəllimə, baxın, 134-də nə edir? 100 oldu. A ədədinin 80%-i. A plus B ədədinin 50%-i. Mən bilsiniz nə qararam? A'nın 80%'dir. Məsəl üçün A'mız olsun 100. Yalancı bir ədəd deyirəm ha. A'nın 80% edir 80. Deyir A plus B ədədinin 50%'i. 50% 80 olan ədəd. Yəni A plus B'nin yarısı deməkdir də. Onda belə çıxır ki A plus B 160 idi. Razısınız bu praktik yolla? İndi deyir ki B ədədi A ədədinin neçə faizidir? B A ədədinin 160 böl 100 vur 100. Razısınız? A, yox, bizə deyir ki, B ədədi A ədədinin. İndi gözləyin. A isə gəl, B-ni biz neçə tapdıq? 160. Elə müəllimlər? A-mız 100 idi. Onda belə çıxır ki, B-miz də 60-dır. Aydındır? Müəllimlər? Xeyr, müəllimlər. A, bir də izah edin. Praktik yolla deyirəm. Deyir ki, A ədədinin 80%-i. Məsələn, A-mız olsun 100.
Yüzün 80 faizi neçə edir? 80. Deyir A Bəli. plus B ədədinin 50 faiz. 50 faizi nə deməkdir müəllimə? Tən yarısı. Elə? Yəni A üstə gəl B-ni 2-yə böləndə cavabı 80 almışsan. Onda belə çıxır Bəli. ki, A üstə gəl B 80 vur 2 neçə edir? 160. Üzün müəllimlər. Bəli. İndi bizim A'mız da 100 olduğuna görə B'miz onda belə çıxır ki 60'dır. Aydındır? Müəllimə, burada deyir Müəllim. ki, A plus B ədədinin 50 faizinə bərabərdir. Aha. A plus B ədədinin 50 faizi. Yəni A plus B'nin 50 faizi nədir? Tən yarısı. Tən yarısı 80 imiş də. Müəllim, mən qiyməti vuru açdım, yerinə qoydum. Sonra Bunu faizin gördüyündə, bunu üstündəki gördüm. O bir hesabı yolda gördüm. açtım. Mən de heyr Bunu elədim. gördüyündə deyəcəm onda. İndi 60 yüzün neçə faizidir? Əlbəttə ki 60 faiz. Bu birinci yol. Mən qoyaqda dönüləcək. İkinci yola gedirəm. A ədədinin 80 faizi. Yəni 0,8 A. A üstə gəl B'nin 50 faizi. 50 faizin yarısı deməkdir də. Yəni A üstə gəl B böl 2. Düzdür mənlər? Buradan da alırsınız ki A üstə gəl B bərabərdir. 0,8'i 2'ye vurursunuz. Eləyib 1,6 A. Və buradan da B bərabərdir. 1,6 A'dan bir dənə A çıxanda 0,6 A. İndi mənə deyir ki B ədədi A ədədinin neçə faizidir? A'nı yazıram məxrəcə. B'miz 0,6 A'dır. Yazıram sürətə. Neçə faizidir? Vururam 100'e. Yenə de ixtisar getdi 60 faiz. Hansı sizə daha rahatdır o yolu mənimsin? Odur. Vuru baş. Hə, olsun. Yeni hansı sizə rahatdır? Hansını mənimsəyə bilirsiniz? O olsun sizin cavabınız. Yaxşı, gəlin baxaq. Mənim 139 yazın. 141 yazın. 139, 141, 142. Yazın görək. Yazabilirim. Yüz otuz dokuz, yüz elli aldım. Bilmiyorum ki yüz Bilmiyorum. Gökçen de yazın bir yerde bakın. Yosef. Yüz yirmi beş, yüz on iki, yüz on beş aldım.
Bel. Aha. Mənlə birinci yazıram izah soruqda. Neysə. Bunu yazsam 3A bərabər 2B. Çarpaz şəkildə elə. A'ya deyirəm 2K. B'ye deyirəm 3K. Elə. Sonra 16B bərabərdir 9B'ye. B'miz olacaq 9K. C'miz olacaq 16K. Ya da mənə deyəcək Sayın müəllimə. Nə fərq olur ki, bir dəfə B'ni 9K alırsan, bir dəfə 3K alırsan. Gəlin bunu da 9 eləyək. 3'ə vuraq 9. 3'ə vuraq 16. Düzü? Bəli, mən belə... Ayrıca, bu altını sizə keçən bir şeydir. Deyir, A ədədi, C ədədinin neçə fay? C ədədinin yerlik halda olan sözü tulluyum naxıraca. 6 kanı vurun sürətə. Neçə fay izidir? Vuraq 100. Anlaşıldı ki, müəllim. Tam onda 5. Neçə alınır o da cavab? Neçə alınır? 37 tam onda 5 almışam. 37 tam? Bəli, bəli. Hə, işte, onda yəni hesablamanızı da ötürdüm. Yaxşı. Bəli, bəli, mən də elə almışam. Mən bir narazılığınız yoxdur, başa düşə bilirsinizmi? Bəli, mən. Neçə fay, C-ni yaxşı oxumamışam. Hı, zaten düz. Bir də suallar atın qrupa. Bax, mən sizə qrup taçmışam, müzakirə qrupu. Suallar atın. Bir təhlil. Mən yenə ora heç nə yaza bilmirəm. Yazır ki, siz çıxmısınız deyə, yəni mesaj göndərə bilmirsiniz. Ay, mən bu nə tər ola bilər, siz çıxmısınız mesaj. Mən yenə heylə deməlim, nə qarəm. Qrupuna yəni, müzakirə qrupuna. Müzakirə qrupuna. Hə, olmur, mən sizə çəkib attım da, müəllim, yenə də elə eləyir. Bax, görürsünüzmü, vaxtında gərək qruptan çıxmazdı. Mənim xəstələndim də öz dedim sizə. Deməli bizdə WhatsApp-ın təzə funksiyası gəlib də yəqin Arzu müəllimə dərsindən çıxıb sonra qayıtsın mesaj yazamışsınız. Yəqin nəsə eləmişsiniz mə. Valla yüzyılım. Bir de bilin müəllimə, mən sizi özüm əlavə edirəm. Müəllimə nə test sildiniz? Mən onun axırını yazamadım. Müəllimə indi görün yaza bilirsinizmi? Bax yazacaqsınız indi. Sizi qaytardım. Deməli, deyir ki, fəali bir işin 40%-ni 12 saata görərsə, hamısını neçə saata görər? 40%-ni 12 saata görürsə, müəllimə 100%-ni neçə saata görər? Bilmirəm. 40x bərabərdir 1200 ilə. O da eləyir 30 saata. Anladın mı? Sonra baxırıq deməli şey sualına. Şagird verilən test. Şagird verilən testlər əvvəlcə 60%-ni, elə bir 100 dənə test veriblər uşağa. Uşaq əvvəlcə 60%-ni eləyir. Yerdə qalır 40 testi. 40-ın da 25%. 25%-i bilirsiniz də 4-də 1-i deməkdir. O da eləyir 10 dənə. Əvvəl 60-ını elədi, sonra 10-ını elədi, yerdə qaldı 30 dənə. Yəni 30%-i qalıbmış. Aydındır? Başa düşdünüz? Mənimlər? Tənliyin nəqəbəsi, tənasibi nətə qurduq? Tənasib da qurmadım. 100 dənə testi, əvvəl 60%-i, yəni 60 dənəsini işləyir, yerdə qalır 40 dənəsi. 25%-i deyəndə 40-ı bölürəm 4-ə. Deməli, sonradan da 10-u işləyib. Toplamda 70-ni işləyibsə, edilməmiş dediyinə görə, edilməmiş 100-dən də 70-in çıxanda qalır 30 dənəsi edilməmiş, yəni 30%. Aydındır mı? Müəllimlər? Bəli, bəli, indi çıxır. Müəllimə, o birincidə var idi, 139-un bir axırını olar mı sana qayıtlar? 139-un axırı getdi müəllimə, qayıtlara baxarsınız. Amma orada biz siz nə qayırdıq? Çarpaz elədi. 3A bərabərdir 2B, düzdür müəllimə. 16B bərabərdir 9C, bu sual deyir sizə. Elə? Axırı lazım, müəllimə. Müəllimə, bax, B-yə 9K dedi. O kimdə bu səsləri bağlayından olar? B-yə 9K, C-yə 16K deyirik.
Bu biri tərəfdən B-yə 3K, A-ya da 2K deyilir. Amma siz burada fikir verməlisiniz ki, nətər olur ki, B 9K-dır, burada 3K, 3K verirəm, düzdür? Onda 3-ə vururam. Olur burada 9, 3-ə vururam, burada olur 6K. Məlumə başa düşdün? Hə, hə. Aha. İndi buradan da, buradan da. Heç nə deyir, A dədi C-nin neçə faizidir? 6K-nı bölürəm 16K-ya, vururam 100-ə. Bu da belə. Aydındır mı? Mərmə başa düşdük mü? Nə gün ki anlaşıldı? Yaxşı, getdim o günə. Yazın 144-ü. Evə güvənin asını verəcəm və kitabın özünü də bir dəfə də atacağım. Yaxşı. 5-ci gün sizi dəvət edirəm 9-cu sinifdən. Ehtimal seçimi 0-dan işləyirik. Gəlin, qonağımız olun. Saat neçədə mənim? 6-ın yarısı axşam tutun. 2-3 dərs ehtimal işləyəcək. Tam sabahdan. Neçənci günü? 5-ci gün. Allah qoysun. Məlumə, neçən işləyirik? Məlum, 140 televizor olan məsələni bunu. Bir də 145-i də işləyin. Arzu məlumə, biz 145-i də. Bəli, mən deyil aldım. Mən 4 üzərli manat. 4-də təmas edilmişdim. 144-ü mən 650 almışam. Mən də 650 aldım, amma yəni təmas edilmişdim. 142-ni də 12 almışam. Görürüm daha düzdürsə. Baxaq ona. Deyir, bir televizorun 400 manata satıldıqda 20% zərər. 400 olanda 20% zərər, yazıram 80%. 30% qazanc əldə edilməsi üçün, yəni 130% olması üçün mən televizoru neçəyə satmalıyam? Gördünüz nə qəşəng tənasubdur? Həminmə? 80 vur 70 bərabər, dərk edin. Valla, riyaziyyatı əzbərləyə bilməzsiniz. Deməli, 80-lə də bu getdi, bu da eləyir 5. X bərabərdir, 5 vuraq 130. Edir nə qədər? 650. 650. Yaxşı. Bir də mənimlər, mən bilirsiniz sizdə nədən şey edirəm. Ehtimalı inşallah düzəldəcəm avar. Qorxuram sizdə nədən? Fəzalarda əzab çəkəcəksiniz. Gəlin. Həndəsə dərslərimiz var ha, bizim cüt günlərdir, axşamlar. Saat 11-də. 1 saat, 1 saat işləyəcəyik də. Əgər səs küy salmasanız, belə rahat qoşulsanız, YouTube eləmərik. YouTube-da mən də darıxıram. YouTube eləməyək mənimə. Hə, Zoom-da eləyərik mənimə. Zoom-da eləyərik. Zoom-da eləyək. Bu həndəsə dərsimizi də bunun bir dəfəsini də verərik şeyə, fəza fiqurlarına. Yaxşı olar. Məsəl üçün, bir ay tutalım ki, kuba, fəzanın şeydə, məsəl üçün, kublarını mı işləyərik, o biri dəfə filan şeyim. Nəsə də belə arzılıq mənlikdir. Hər həftənin 6-cı günü fəza günü eləyərik. Fəza günü eləyərik. Məsələn, 2-4-ü o biri həndəsən eləyərik də.
Yox, belə. İndi inşallah 4-cü gün, sabah ertəsi gün növbə sabah dərsimiz var. Unutmayın. Yaxşı. Bütün günleri saat geçti hendese. Akşam saat 11'e salmışıq müəllimə. Her gün elə müəllimə yoxsa? 2-4. Cüt günlər. 2-4, 6. 2-4. Altı. Altıncı bir laf biraz qabağa da çekerik. Baxarıq da indi. Hələ əsas 2-4 edmək. 146'nı deyirəm yoxsa yox? 50. Yoxsa siz 145 değerli Mən demeli. 145 deyirəm. A dedi B'nin 30 faizine, B dedi C'nin 40 faizine beraber olarsa. Mən bir siz neyin yaram? Xəyal edətlə işləyirəm. C'yə 100 deyirəm. B deyir C'nin 40 faizi de olsun 40. A dedi de B'nin 30 faizi. Yəni 40'ın 30 faizi de eləyir 12. Gördünüz nə maraqlıdır? A C'nin neçə faizidir? Yəni 12 yüzün neçə faizidir? 12 faiz. Bəli. Anlaşıldı? Onu mən 200 kimi götürdüm burada. Hə, biri rahat. Sonra 146'ya baxın. Tamam, sonra. Aha. A dedin 20 faizi. Bak yine hem şeydi. B dedin 25 faizle beraberdi. Yine 0 tam. 0 tam 10'da 2 A beraberdi 0 tam %25 B'ye. Hala. Buradan A'ya deyin 0 tam %25 K. B'ye deyin 0 tam 10. Tamamlayıcı vuruqdular da. Bu bunun padrugası bu kadar bunun. Yine deyin ne böyle ya. Sudan bölümler 0 tam 10'da 2 K'nın. Bölün 0 tam %25 K'ya. Anlaşıldı mı? Yüze vurursunuz 20 bölü 25 kimidir? 5'e xisar edirsiniz 4, 5'e xisar edirsiniz 5. Cevab elə de 0 anda 8. Yaz. Gayet sağ olun. 148'i yazın görün. 147, 148. Onu da yazın gedək. Gedim izmallar yazacağım. İzmal. Kesegeleri keçirdiniz bu hafta. Keçirdiniz mi müəllimler məktəbə kesege? Bəli, bəli. Bəli, bəli. 146'da cevap neçə alındı? Bir saniye. 0.18. Mən kesegeleri məktəbmişdiniz mi uşaqlara? Kesege çişlədirdiniz de deyəsən elə. Bir işletmiş, yani ikiye çatmamış. Hə, bizim müəllimlər, bu qrupun müəllimləri Çin işlədirlər. İkinci sınıf. Bütün siniflərdə Çin işlədirlər müəllimlər. İkinci kesiyə qeyd edir. Bizdə 10-cu sinifdə ikinci kesiyə qeyd edir. Ancaq altlara dərs deyirəm, hələ onlarda heç birisi çatmır. Altlar hələ noyabrda yazacaqlar. Hə, ancaq 10-cu sinifdə indi ikincidir. Hə, onlar şu çatı var. 47-də. Keçəyin. Birincidə 147-də mənimə 10% deyim. Mənim 147-də biz sizə qarıcam. Bir də kənar səslər bağlayın da kimdəsə yan xırıltı var. Adam beyni gedir elə xırtılardan. Deməli, 300 olanda 15 faiz elə 150 gram su əlavə edir. Müəllimlər, su 0 faizdir. 0 faiz. Bizim məhlulumuz 300 ilə 150-ni toplayıram, 450. Neçə faizdir bilmirəm. 300 vur 150, 4500. Bərabərdir 450 x-a. Buradan da x bərabərdir 10. Aydındır müəllimlər? Hərənin öz qabıdır da. Başa düşdünüzmü? Bəli, mən. Ay, sağ olun. Mənə gəlir bu günlər məhlulu hardasa anladınız. İnşallah indi onun sınağını da ataram. 200 qram 15 faizli. 200 qram 15 faizli. Neçə qram su? 2 0 faiz.
Din məhlul 200 üstə gəl x məhlulumuzdur. 10%'dir. Görürsünüz bu qayda nə gözəldir? Baxın. Məhluldur da. Əlavə etdi sözü varsa üstə gəlirəm. Bərabərləşdirirəm buna. Yaz. Eləyir 3000. Bu eləyir 0. Su 0%'dir. Bu eləyir 2000. Vururam da. Qabı. Bu da eləyir 10x. Müəllimlər 1000. Bərabərdir 10x'a. X də bərabərdir 100'a. So. Anlaşıldı? Yaz. Bəli. Oy, soğuk. Bu da sizin məhlulunuz. Müəllimlər, ev tapşırığı bu kitabı atıram. Güvənin asını işləyin. Besinə dəyməyin. Besini məndən bircə işləyəcək. Amma bu sualları xahiş edirəm. Birə-bir işləyin. Birə-bir. O da mı? Sözsüz tez de salam yani. Burada sabah Şəfəq müəllimənin dərsi var. Bizim miktiler de gelmek istiyorlar. Onlar da hala. Bəli müəllim, Şəfəq müəllimənin dərsi var. Hə, qoyun 11'e salaq da. Siz de nə bilim dincəlin. Yatan yatın, duran dursun. Saat 11'de amma oyaq olun. Yaxşı mı? Sağ olun. Sağ olun. Zəng eləyərsiniz qrupa. Yaxşı.